deməkdir ki, bu zamanda, bu vaxtda, bu müəyyən vaxtda, bu məhdud vaxtda Allah tərəfindən mənə əmr olunan, vacib olunan əmr, ilahi əmr boynumdan götürüldü. O deməkdir namaz düzgündür. Fikir verdiniz. Buxara qalmışdı, namaz düzgündür. Məsciddə edə bilə bilmirdi. Onda namaz batildinin mənası nə olacaq? Namaz batildir, yəni bu zamanda, bu müəyyən və məhdud zamanda ki, mənə ilahi əmr yönəlib ki, namaz qıl, o əmr mənim boynumdan düşmədi. Namaz batildirsə düşmədi boynumdan. Budur namaz batildir. Nikah səhihdir, düzgündür nə deməkdir onda? Hə, yəni ilahi əmr mənim boynumdan götürüldü, o da odur. Yox, heç əlaqəsi yoxdur. Nikah səhihdir, düzgündür, mənası nə olur? Mənası olur ki, bu oxunulan nikah vasitəsilə, bu oxunulan əqd vasitəsilə bu xanım, bu kişinin həyat yoldaşıdır. Aralarında ər-arvadlıq münasibət yarandı, hüquq yarandı artıq. Bu hara qalır, ilahi əmr boynumdan götürüldü hara qalır. Fikir verirsiniz əzləri, yaxşıdır bunları öyrənmək, hə? Lazımdır bunları bilmək, hə? Onda əqd batildinin mənası nə olur? Hə, deməli, bu oxunulan ləfslə bu iki nəfər arasında ailə münasibəti, ailə hüquqi, ər-arvadlıq münasibəti yaranmayıb. O deməkdir. Yaranmayıb, sanki heç olmayıb. Necə, yad dilər, yenə yad. Əqd batildirsə bu deməkdir. O bir müddət çıxartmışlar, gərək o adamlar kəbin kəssin ki, kağız var, mollaların kağızı gərək ondan olar. Qardaş, nə danışırsan sən? Nə danışırsan sən? Əqd o vaxtı düzgün olur ki, səhih oxuna ərəb dilində, şərtlər və şurutlar bilinə, razılıqlar nəzərə alına və üstə gəlinsin, əqd oxuyarkən inşa qəst eləməlisən. Nə deməkdir inşa, nə deməkdir xəbər? Sən mənə bunun fərqini deyən, ondan sonra mənə də gələn ki, görüm sənin peçatlı kağızın bir işə yarayar yoxsa yox. Gel, bütün alimlərin fətvasına bax ki, əqd oxunarkən gərək o ləfsləri oxuyan inşa qəst eləsin. İnşa orada nə deməkdir, nə deməkdir inşa? Məsələ, fərq edin, siz kəbin kəsmirsiniz deyə, ay, sizə demirəm. İnşa ilə xəbər üçün sizə lazımdır. Həsən, kəbin inşaında kəsəndə deyərsiniz, izah edəyərəm. İnşa qəsti nə deməkdir? Yaxşı, indi gəlin görək, alış-veriş səhihdir, düzgündür, nə deməkdir mənası? Namaz düzgündür, mənası nə oldu? İlahi əmr boynumdan götürüldü. Batıl oldu əksi, ilahi əmr boynumdan götürülmədi. Əqd səhihdir, mənası nə oldu? Ər-arvadlıq əlaqəsi hüququ yarandı, batildə yaranmadı. Alış-veriş səhihdir, düzgündürün mənası. Qulaq az, alış-veriş düzgündür, yəni satılan mal alıcının, verilən məbləğ satıcının əmlakına keçdi. Budur mənası. Bilirsiniz ki, İslam dini mülkiyyət haqqı verir insana. Söz yox ki, yerdə və göylərdə nə varsa Allaha məxsusdur. Amma biz bu qaydadan istifadə eləyib insanların mülkiyyətinə, qəsb mülkiyyətinə əl uzada bilmərik. Deyə bilmərik də, məsələn, mən görmüşəm biri. Məsələn, birinin malına istifadə eləyirdi, o deyir, yox, mən izin vermirəm, mən sənə izin vermirəm mənim malımda. Deyir, niyə sənin oldu, hər şey Allahındır. Deyir, qardaş, hər şey Allahındır, Allah bunu mənə əta edir. İndi gəlin, mən sənin evində yaşayım, deyim, hər şey Allahındır. Söz yox ki, bəli, vəlillahi cunudu səmavati vəl ərd, vəlillahi xəzainu səmavati vəl ərd, vəlillahi mafi səmavati və mafi ərd. Yerdə və göylərdə nə varsa Allaha məxsusdur, amma Allah özünə məxsus olan o neymətlərdən və sərvətlərdən insana mülkiyyət verir. Hə, indi mülkiyyət necə hasıl olur? Bu ayrı bir dən məsələdir. Mülkiyyət müxtəlif yollar, əlbəttə halal mülkiyyətlərini anıqır, amma məsələn, oğurluq elədin, xeyr, mülkiyyət hasıl olmadı. Söz yox ki, sənin əlindədir. Qəsb elədin, mülkiyyət hasıl olmadı. Zülm elədin, başqasının zorla malını əlbə keçirtdin. Mülkiyyət, halal mülkiyyət hasıl olmadı. Ola bilər, sənin ixtiyarındadır. Amma sənin əmlakıva o keçmir. Sənin mülkiyyət və halal mülkiyyət, Allahın izin verdiyi mülkiyyət hansı yollarla yaranır, o ayrı. Yaxşı. Deməli, onlardan o mülkiyyətin yaranma yollarından biri də nədir? Biri də düzgün alış-verişdir. Yəni, sənin ticarətin düzgündürsə, o zaman
Sənin satdığın mal alıcının mülkiyyətinə daxil olur, əmlakına çevrilir. Daha başqasının onun izni olmadan ondan sərf eləmək haqqı yoxdur. Və verilən məbləğdə satıcının əmlakına keçir, mülkiyyətimə keçdi, daha məndən başqası mənim iznim olmadan ondan sərf eləyə bilməz. Bu deməkdir, alış-veriş səhihdir, bu deməkdir, alış-veriş düzgündür. İcarə düzgündür, bu deməkdir. Ümumiyyətlə, bütün o alış-veriş, ticarət və ona oxşar növlər ki var, qazanc, hamısı buna aiddir. Aydın olur, nə deməkdir, alış-veriş düzgün? Hə. Deməli, əgər bir insan düzgün qazanc əldə eləməsə, onun qazancı batil olsa, o zaman, dedik, nədir mənası? Onun mülkiyyətinə keçmir. Madəm ki, mənim mülkiyyətimə keçmirsə, o zaman orada heç vaxtı artıq olmaz. Artıq olsa da bərəkət, imam bunu deyir. Artıq olsa da bərəkət, burada imam ayırdı. Artmaqla bərəkəti ayırdı bir-birinə. Onu məsələn, biz bəzən baxırıq lüğətə ki, bərəkət sözü nə deməkdir? Allah sənə bərəkət versin, yəni Allah artır. Allah ruzu və bərəkət versin, yəni Allah artırsın. Biz belə başa düşürük. Amma bərəkət hər artımdır. Bərəkət o artıma, ona görə imamın sözündən də bəlli olur. Deyir, haram artmaz, artsa da bərəkəti olmaz. Görürsən, deməli, tək artmaq bərəkət deməkdir. Bərəkət o artmaqdır ki, o sabit olur, o daimi olur. O qərar tutur, ona deyirlər bərəkət. Məsələn, mübarək insan, bərəkətli insan. Quran işlədir də bu sözü. İsa aleyhissalamın dilindən. İsa aleyhissalam buyurdu ki, və cəaləni mübarəkən eynə məkundu. Harada olursa olum, Allah məni mübarək, yəni bərəkətli qərar verib. İsa aleyhissalam Allah, yaxşı, insan bərəkətli nə deməkdir? İnsan bərəkətli. İnsan bərəkətli, yəni 100 il yaşasın. Bu məclisinə cəm olduğumuz imamımız 41 yaş. Məndən də 4 yaş balaca şəhidir. Amma nəinki bərəkətli insan, bərəkətin elə özüdür imamlarımız. Bu günləri, əgər onun adı, yadı yaşayırsa, bu gün onun izi ilə gedənlər varsa, bu gün onun ardıcılları varsa, onun adı üçün, özü üçün, məqamı üçün canın qurban edən varsa, o bərəkətlidir. Yəni, sabitdir, qərarlıdır, dəyişməzdir, möhkəmdir, mətindir, aradan gedəndir, yaddan çıxandır, unudulandır. Və yaxud bərəkətli insan Allah onun məhəbbətin ürəkləri atır, olur bərəkətli, sözü təsir qoyur. Bu olur bərəkətli, insan buna deyir, insan məbruq və yaxud mübarək. İmam buyurur ki, haram heç vaxtı artmaz, artsa da bərəkəti olmaz, yəni sabit olmaz. Ola bilər sənin zamanında artsın, Allah göstərməsin, sənin demirəm, məsələn, birinin. Sizə öz həyatında artsın, haramdan gəlsin, artsın, özü dünyasını dəyişsin, o varislərdə özünü bildirəcək. Varislərdə bildirməsə nəvələr, nəvədə bildirməsə nəticədə. Ola bilər ki, heç maddi aləmdə onlara təsir olma, əks təsir olmasın, amma mənəviyyətdə özünü göstərəcək. İmam Hüseyin əleyhissalam deyən ki, Aşura günü İmam Hüseyin elə aydın danışır, andola Allah elə aydın danışır, elə körpə uşaq da olsa başa düşər, qoca da olsa başa düşər, inüstüdə oxuyan da başa düşər, oxumayan da. Deyir, fənzuru mənənə, baxın görün mən kimim. Ələstu ibni binti nəbiyyikum, mən sizin peyğəmbərinizin qızının oğlu deyiləm mi? Yer üzərində peyğəmbərə ən yaxın olan deyiləm mi? Hansı cinayətimə görə məni öldürməyə gəlmişsiniz, hansı işimə görə məndən qisas alırsınız? Düşünün, görün ki, məni öldürmək sizə halaldır mi? Ailəmi əsir eləmək sizə halaldır. Bu aydın sözdə Şümür dedi ki, Mağa təbul innala nəfqəh minkə şeyyədir. Sən nə deyirsən, biz sənə heç nə başa düşmürük. İmam Hüseyin əleyhissalam ona demədi ya. Bax, məsələn, adətən belə yerdə biz nə deyərik? Yəni, özü bilməməzliyə qoymuşsan. Yo. İmam Hüseyin elə qəbul elədi, təsdiqlədi, deyir, bəli, sən başa düşmürsün. Bu qədər aydın sözləri də başa düşmürsün. Amma bunun səbəbi var. Dedi, ona görə siz mənim bu aydın sözlərimi başa düşmürsünüz, çünki sizin mədələriniz haramdan doludur. Mədələriniz haramdan doludur.
Ha, bu təsir, budur imam deyir ki, haram artmaz, artsa da bərəkəti olmaz. Artsa da bərəkəti olmaz. Haramla bəslənən bədən haqqın yanında dura bilmir. Haqqı müdafiə edə bilmir. Bu bir dənə qanundur. Həyat qanunu, yaradılış qanunu, sirridir. Sonra ağa buyurdu ki, əgər ondan və ma ənfəqəhu ləm yücər əli, əgər o haramdan biri nəfəqə eləsə, ona əcir verilməz. Niyə əcir verilməz? Yenə izah aydın oldu. Bu ki, sənin əmlakı və keçməyib, sənin mülkiyyəti və daxil olmayıb, sondan necə nəfəqə eləyə bilərsən? Hə? Bəzlər deyir, nə olsun, haram deyim, mən onu yetim saxlayıram. Günah edirsin. Bildiniz indi izahı niyə görə? Bundan sonra soruşanda sizdən ki, niyə görə? Niyəsini bildiniz. Ona görə ki, haram, mal insanın mülkiyyətinə daxil olmur, əmlakına daxil olmur. Madəm ki, bu sənin mülkiyyətinə daxil olmayıbsa, sən eləyə bilmərsən öz mülkiyyətində olmayanı kiməsə verəsən. Hansı ixtiyarına verirsən bunu? O İmam Sadiq əleyhissalamın zamanında biri var idi. Gedirdi, oğurluq eləyirdi, sonra gətirirdi məsələn. Biraz yirdi, biraz da paylayırdı. Günlərin birində ağaya ondan şikayət elədilər. Ağa dedi ki, filan insan belə niyə edirsən? Dedi, ağa, Quranda yazılmayıb ki, o Qurandan ağalara dərs verənlər o zamanda da olub. Dedi, Quranda yazılmayıb ki, əgər bir dən günah eləsin, Allah elə onun müqabilində cəza verərdi, yazılı. Quranda yazılmayıb ki, bir dən yaxşılıq eləsin, 10 qat Allah mükafat verəcək. Ağa dedi, yazılır. Dedi, mən bir dənə oğurluq eləm, bir günah. Allah mənə bir cəza verəcək, onu yaxşılıq eləm, 10 qat. Ondan bir çıxanda 9 yaxşılıq yenə qaldı. Ağa dedi ki, sən Qurandan xəbərin yoxdur. Allah Quranda deyir ki, İnnəmə yətəqəbbələlləh minəl muttəqin. Yalnız və yalnız Allah təqvalılardan qəbul eləyər. Bundan sonra su olsaydı, daha yaxşı olar. Bir salavat deyir inşallah. Allah buyurur ki, yalnız və yalnız Allah təqvalılardan qəbul edir. Təqvalılardan. Ona görə əməlin, istər ibadət olsun, istər qeyd ibadət, əməlin Allah dərgahında qəbul olmasının şərti günahdan çəkilməkdir. Yəni, çox vaxt soruşurlar, bizim namazımız düzgündür, bilirik. Namazımızın qəbul olmağını hardan bilək? Namazın qəbul olunmağını hardan biləsə, günahdan çəkinməkdir. Əgər günahdan çəkinirüksə, namaz qəbul olmandır. Əgər günahdan çəkinmürüksə, namaz qəbul olmandır. Bu qaydası budur, onun yolu budur. Qəbul olma şərti budur. Allah ona görə buyurur ki, yalnız və yalnız Allah təqvalılardan qəbul olur. Və əgər özündən arxıya qoysa, imamın axırın sözü bu idi, əgər o maldan, haramdan özündən arxıya qoysa, o onu ancaq cəhənnəmə aparar. Niyə görə? Yenə izahını bildirir. Çünki madəm ki, bu haramdırsa, sənin mülkiyyətinə daxil olmayıbsa, sənin əmlakın deyilsə, o zaman onu arxıya qoysun, elə bil ki, sanki bir var özün sərf eləsin, bir günahdırsa, başqaların da başqasının malında istifadəyə sərf edirsin. Vadar edirsən, onlar üçün yol açırsan. Ona görə İmam Əliyyül-Hadi əleyhissalamın bu sözcə, ləfzcə qısa olan kəlamı bu qədər dərin mənaya malikdir. Bir dənə sonda təkrar deyirəm, çünki bəzi qardaşlar axırda gəldi, onlar da yadda saxlasınlar. İmam Əliyyül-Hadi əleyhissalam buyurdu ki, həqiqətən haram heç vaxt artmaz, artsa da bərəkətli olmaz. Əgər ondan Allah yolunda sərf eləsin, heç bir əcrin mükafatı yoxdur və arxıya da qoysun, o yalnız və yalnız səni cəhənnəmə aparar. Bu ağamızın kəlamıdır. Amma İmam Əliyyən Nəqi əleyhissalamdan danışasa, amma onun o həyatına qısa da olsa baxış eləməsin, düz olmaz. İmam Əliyyül-Hadi əleyhissalam bir əvvəl ömrü, yəni gənclik vaxtı, ki, dedik bəyaları 8 yaşında imamada yetişdi və bir neçə il müddət İmam Mədinədə yaşayır. O vaxtı mütəvəkkil xəlifə olan zaman ki, Samirrada otururdu, paytaxt, xilafətin paytaxtı Samirra idi. Samirrada idi, o vaxtı Mədinə valisi ona məktub yazdı mütəvəkkilə. Məktubu belə yazdı. Əgər Məkkə və Mədinə sənə lazımdırsa,
o zaman Əli ibn Məhəmmədi burdan çıxardı. Yəni onun imamı. Əgər Mədinə və Məkkə sənə lazımdırsa, əlbəttə xəlifəyə çox lazımdır. Məkkə və Mədinə çox mühümdür. Məkkə və Mədinə ona görə mühümdür ki, əvvələn bizim müqəddəslərimiz oradadır, bizim Kəbəmiz oradır, bizim qibləmiz oradır, bu et. Bu oldu bunun savab tərəfindən, ibadət tərəfindən bizim üstün yerimiz, bizim üçün əziz. Amma başqa tərəfdən önəmlidir ictimai baxımdan, bu adım belə qoyayım. İctimai baxımdan ona görə önəmlidir ki, ən azı ildə milyonlarla müsəlman ora üst tutur. Ona görə onların Məkkə və Mədinədə aldığı təsir onların evinə gedir. Niyə görə ingilislər var qüvvələri ilə çalışdılar ki, oranı alsınlar, versinlər? Haa, kimə? Daha bilirsiniz kimə? Niyə görə? Saud nəslinə, niyə görə? Buna görə. Çünki mühümdür, əhəmiyyətlidir, önəmlidir. Ondan sonra, məsələn, Küveyt, müsəlman ölkəsidir. Küveytin hansı bir dəstənin əlində olmasının haqqa nə ziyanı var və yaxud nə xeyri var? Əlbəttə, gözəl olsa, qəşəng olsa, xalqla, millətlə, məzluma dayaq olsa, əla, qəşəng. Amma olmasa ancaq özünə ziyan verə bilər, qıraqdır, digər müsəlmana təsir qoya bilmir. Amma Məkkə və Mədinənin ruhiyyəsi bütün İslam dünyasına təsir qoyur. Məkkə və Mədinənin əqidəsi bütün İslam aləminə təsir qoyur. Bu mühüm, önəmli məsələdir. İldə hacılar, ümrəyə gedənlər və s. milyonlarla insanlara olan, o bəziləri fəxirlə deyirik, görürsünüz biz çoxuyuz, filan, hara çoxsuz siz. 100 ildir ki, artıq siz orada sabit hakimiyyətdəsiniz, Saud nəsli, Saudiyyədə, 100 ildir orada sabit söz, ondan qabaq başlayıb hərəkat, amma Osmanlı nə qədər ki, var idi, tam gücə, qüdrətə malik döndülər. Elə ki, Osmanlı dağılandan sonra, bilirsiniz də, torpaqlar Osmanlı xilafətinin təhsilindən çıxandan sonra başladılar orada, bunlar özləri üçün dövlət 1923-cü ildə, səhv eləmişsə, Saudiyyə dövləti quruldu. Hələ heç 100 ildə olmuyor, 97 il. Bu 97 ildə hər il dəridən qabıqdan çıxırsınız. Ziyarətə gələn, ümrəyə gələn, həccə gələn milyonlarla müsəlmana sərhəddən gəlirsə sərhəddən, təyyarə ilə gəlirsə hava limanında, ingilis düsə ingilis dilində, rus düsə rus dilində, türk düsə türk dilində, fars düsə fars dilində, azərbaycanlı düsə azərbaycan və s. Hərənin öz dilində ona kitablar paylayıb, öz əqidələrinizi paylayırsınız, amma onunla belə hara yetişmişsiniz ki? Bu günləri hələ Səudi Ərəbistanın özündə yaşayanlar hələ ürəklə sizə bağlanmayıblar. Kifayət qədər orada var ki, həqiqi əhl-i sünnə var ki, bu günləri bu İbn-i Teymiyyənin balalarından xoşları yandı. Orada həqiqi əhl-i bey dostları var ki, nəyə nail olmuşsunuz ki siz? O vasitə əgər, o təbliğat yolu, o uslub əgər digər bir, xüsusilə də əhl-i bey məktəbinin əlində olsaydı, İndi necə olardı? Onda nə qədər dəyişiklik olardı? Ona görə çox mühümdür Məkkə və Mədinə xəlifə üçün. Mədinə valisi belə yazdı. Yazdı ki, əgər Məkkə və Mədinə sənə lazımdırsa, o zaman Əli ibn-i Məhəmmədi buradan çıxar. Yəni, Əliyən nəqəli səlam. Niyə çıxar? Hə, ardın deyil. Çünki onun burada izləyənləri, ardınca gedənləri çox. Eyni İmam Sadiq əleyhissalamın dövründə Mənsur Dəvaniqinin dediyi sözdür. Mənsur Dəvaniqi belə deyərdi. Deyərdi ki, xəlifə idi də Mənsur. Deyərdi ki, bu Cəfər ibn-i Muhamməd, 6-cı imamca, bu Cəfər ibn-i Muhamməd bu geniş dünyanı daraldıb mənə. Neyini daraldıb sənə? Deyərdi ki, o insanların ürəklərinə hakimdir, mən isə bədənlərinə. Və birdən də səhv eləmir ki, tutum zindana salam. Aa, bu mühüm məsələdir. Birdən də səhv eləmir ki, tutum zindana salam. Ona görə bəzən biz atdığımız addımlarla dostdan çox düşmənə fayda veririk. Sevindiririk onu, ləzzət edirik. Əla, istədiyimi elədi, gözləyirdim. Demişəm, bunu bir dəfə yenə deyirəm. Döyüş meydanında qələbə çalmağın, idmançı balalarınız varsa onlara da bunu deyim. Yarışdan qabaq deyim buna.
bütün döyüşlərin, idman növləri, futbola qədər hamı belədir. O adam qələbə çalır ki, rəqibinin istədiyi kimi oynanır. Rəqibi istəyən kimi oynasın, məqlub olacaqsın. İstəyirsən hücumda oynayırsan, müdafiədə ol, fərq eləməz. Rəqibin səndən gözləyir, istəyir, istəyirsən hücumda oynayasan. Çünki bütün qüvvəsini toplayır, əks hücuma. Bütün planı onun üzərində qurulur. O gözləyir səndən hücumda oynayasan. Buna hazır rəqib ol. Burada sən hücuma keçəndə düşmənə xeyir vermirsən. Ona görə bunu biləcəksən. Cəfər ibn Məhəmməd bu geniş dünyanı mənə daraldı. O insanların qəlbinə hakimdir, mən isə bədəninə. Bir dənə də səhv eləmir ki, tutun cindanır. İndi bunu orada xəlifə deyir. Burada Mədinə valisi yazır mütəvəkkilə. Deyir, əgər bu iki şəhər sənə lazımdırsa, o zaman bunu buradan çıxar. Çünki bunu izləyənlər çoxdur, bunun ardınca gedənlər çoxdur. Mütəvəkkil İmam Əli Əl-Hadi Əleyhisselamı Samirriyə gətirdi. Bilirsən, harada saxladı? Bilirsən, harada yer verdi ona Samirrada? Orada bir küçə vardı, ora deyərdilər Beytü Salik. Yəni, dilənçilər, yoxsullar, evsizlər yığışardı ora. Elə küçədə yatardılar. Orada yerdilər, orada. İmamı gətirdi, onların içini aldı. Öz fikrində elə bilir ki, bu yolla imamın hörmətin aşağı salacaq. Özündə belə düşünür. Ancaq yadından çıxardı ki, Allah bir nəfərə izzət verəndə bütün bəşər yığışsa ona xeyir yoxdur. Həmən o Beytü Salik atdı imamı, olar mı? Ümumiyyətlə yad üzdə qalsın. Mən bəyər qardaşdan bir sual verdi və təsadüfüm də dilimə gəldi ona dedim. Amma bu belə, həqiqət bu deyil. Burada da yeri var deyim sizə. Halımıza deyim. İslamda təhqir yoxdur. Təhqir yəni alçatmaq, ləyaqətə toxunmaq yoxdur. İslamda bədənə toxunmaq var. Döyüş meydanında rast gəlsə düşmən quracaq. İslamda mübarizə var, etiraz var, haqq səsini qaldırmaq var, batillə, zülümlə, mübarizə, bəli, indi ya yazı ilə, ya sözlə, ya əməllə, ya. Var, amma İslamda təhqir yoxdur, yad üzə qalsın. Qarşı tərəf kim olursa da olsun, ləyaqət alçatmağa icazə vermişsin. Amma əhl-i beytin müqabilində dayananlar hamısı bundan istifadə edirlər. Fikir verirsiniz, bu mühüm məsələ. Amma əhl-i beytdə bunu görmərsiniz, Peyğəmbər və ahl-i Peyğəmbərdə bunu görmərsiniz. Kimisə alçatsın, kimisə təhqir eləsin. Həzrəti Əli Aleyhisselamın bunu dəfələrlə demişim, bu elə hər dəfə deyilməlidir. Həzrəti Əli Aleyhisselam Xəndəy döyüşündə Əmr ibn Əbdəvuda qalib gəldi. Amma çoxları deyir, bilirsiniz, elə onunla muhab, döyüş onunla qutardı. Xəndəy döyüşü onunla qutardı. Bir döyüşlə qutardı. Daha mütləq qoşun-qoşuna döyüşmədi, qoşun-qoşuna. Bir də Əmr ibn Əbdəvuda Həzrəti Əli vuruşdurur. Onunla da döyüş qutardı. 10.000 adam qayıtdı geri. Ora 10.000 gəldi. 3.000 müsəlmanlar idi, 10.000 olar. Qayıtdılar geri. Müsəlmanlar dedilər ki, ya Əli, bu döyüşdə ancaq sən iştirak edəmirsən. Bu döyüşün qəniməti sənin haqqın. Bu döyüşdən də nə qənimət var? Bircə Əmr ibn Əbdəvudun zirəhi. Qılıncı, qalxanı, zirəhi budur qənimət. Bu da sənə məxsusdur, çünki səndən başqası burada əziyyət çəkməyib. Ged öz qənimətini götür. Ağa dedi, xeyr. Əmr ibn Əbdəvudun zirəhi əynindən çıxardırmayacaq. Niyə Əli? Deyir, çünki öz qəbiləsində, tayfasında hörmətli kişi. Zirəhi əynindən çıxsa, ləyaqətinə toxunulur. Biz buyuruq. Ona görə döyüş qutarandan sonra ki, dediyim kimi, Əmr ibn Əbdəvudun bacısı eşitdi ki, qardaşım öldü. Gəldi, baxdı onun cəsədinə, belə bilən söz deyib, tarixlər yazıb. Siz də bugün yazın bunu. Və hər yerdə də deyib. Dedi, qardaş, sənin kimi qardaşı itirmək o qədər ağırdı ki, ölənə qədər ağlasam yenə azdır. Amma mən sənə ağlamayacam. Çünki sən ləyaqətli bir kişinin əli ilə öldürülmüsün. Allah Allah. Sən böyük bir insanın, kuffun kərim, tarixdə belədir. Yəni kəramətli, ləyaqətli bir insanın əli ilə öldürülmüşsən. Ona görə mən ağlamayacam sənə.
Sənə hörmətsizlik olmayıb. Döyüşmüsən, döyüş meydanında məğlub olmasın. Amma imamların qatilləri necə, müxalifləri necə, onlar da bu cür edib ki, Peyğəmbər sələvatlığın zamanında evin damında dayanıblar, Peyğəmbər keçəndə dəvənin qarnını atıblar onun üstü. Qoyunun içələdini atıblar başına, o mübarək Peyğəmbər. Ayağın altına dikən düzüblər. Onların mübarizəsi budur. Peyğəmbər sələvatlıqdan sonra necə elədilər? 300 kişi əlində tonqa gəldilər, xanım Fatimə Zəhranın qapısı. İmam Həsən əleyhissalamdır, İmam Hüseyin əleyhissalamdır. İmam Hüseyin axırda deyər ki, yaralı yerimizdir. İmam Əli Yəl-Hadi əleyhissalamdan da belə. Gətirib onu Samirrada, o Səaliklərin küçəsində, dilənçilərin, onların küçəsində imama yer verir. Ancaq tarix nə deyir? Deyir ki, imam orada yaşaya-yaşaya tez bir zamanda həmən məhəllə ki, orada evsizlər, eşiksizlər olurdu. Ora Samirranın ən gözəl küçəsinə çevrildi. Tez bir zamanda. Ən təmiz, ən gözəl, ən seçimli oldu küçələrdən. Sonra imamı mütəvəkkil zindana saldı. Samirrada qabaqlara qədər qalırdı o zindan. İndi bilmirəm. Zindan da elədir ki, ayaq üstündə onun içində qalmaq olur. İmam Əli Yəl-Nəqib bir neçə il orada qalır, bir neçə il. Ayaq üstə qalmaq olur. Namazda qiyam eləyə bilmirdi axı, rükuda. Ancaq rükuda, namazı bütün rükuda olur. Qiyam əvəzində rükuda. İnternetdə var, yazar söz, Əli Yəl-Nəqib əleyhissalamın olduğu zindan. Ərəb dilində yazanda çıxır, bilməm, yazılacaq, yoxsa çıxacaq, yoxsa. İmam Əli Yəl-Nəqib əleyhissalam bu şəraitdir. Amma sonradan zindanda çıxdı və Samirrada məskunlaşdı, ailəsi ilə orada yaşayır, bilirsiniz. 11-ci imam da orada dünyaya gəlir, orada yaşayır. Üzr istəyirəm, 11-ci imam Mədinə dünyaya gəlir, o mayda atası ilə birlikdə gəldilər. Samirrəyə, 12-ci imamız olur. Amma yenə də zalim öz zülmündən əl çəkməyir. Buna baxmayaraq, İmam Əli Yəl-Nəqib əleyhissalamı zəhərləməyə qərar verdilər. Amma artıq mütəvəkkilin zamanı deyil, mütəmmidin zamanı idi. İmama zəhər verdilər, zəhərlə imamı şəhid elədilər. İmam şəhid olandan sonra İmam Həsən Əsqəri əleyhissalam başlayırmaqla oğlu, əlbəttə imamın namazını imam qılar, dəfnin imam eləyər. Amma tarixlər yazır ki, Samirra şəhərində nə qədər Əbbasi və Ələvi var isə, yəni istər Əhl-i Beytin aşiqləri, istər Əbbasilər, onlar hamı cəm oldular. İmam Əli Yəl-Nəqib əleyhissalamın cənazəsi. Və imamın şəhid olan günü Samirradan bircə səs eşidilirdi. O da sihə, ərəbcə sihə deyərlər. Yəni, fəryad səsi. İnsanlar o ahir müsibətdəki nalə eləyərlər, bütün Samirradan o səs gəlir. Düzdür, insan bunu oxuyanda İmam Əli Yəl-Nəqib əleyhissalamın məzlumiyyəti də insana təsir edir. Amma bütün imamların o tənhalığın, o şəhadətin oxuyanda görürsən ki, ən azından oğlu, ən azından qardaşı, ən azından bir şəhərin cəmatı yığışırlar, ona təşkil cənazə ediblər. Orada adamın yadına düşür, deyirsən ki, la yəl məkəyəl məkəyəl. Heç kəsin günü sənin günün kimi görür, ya biz. Heç kəsin başsız bədəni üç gün səhrada qalmayıb, isti qumlar üstü. Orada bilir İmam Hüseynin şəhadətinin ağırlığın orada başa düşür. Heç kəs də bu olur. Və heç kəsin başsız bədəni üstə atlar çatmayıblar. 10 atlı İmam Hüseynin başsız bədəni üstə at çatdı. Və heç kəs şəhid olandan sonra əynindəki libası qarət olmayıb. Bütün bu
ağır müsibətlər, bəlalar ancaq Mövlamız, ağamız İmam Hüseynə məxsusdur. Allahın böyük izzətinə cəlalına Allah bizi Peyğəmbər və Ad-ı Peyğəmbərin dünya və ahirətdə ziyarət və şəfaatindən əskir qeynəsi biləsin.